Uşaqlar, hər vaxtınız xeyir olsun. Mən sizə Sovet dövrü Azərbaycan ədəbiyyatının ikinci hissinə daxil olan bir sıra əsərlərdən danışacağım. Azad əsəri, Gələcək gün və bir-iki şeir və onların təhlilini danışıb, bu ilə də bu hissəni yekunlaşdıracağım. Deməli, gəlin Azad əsərinə baxaq. Azad və Fərda uşaqlıqdan dost olublar, bir evin uşağı kimi tərbiyə alıblar. Azadı hər kəs lan bilməzliyinə görə sükuti adlandırırdı. Azad doğulmamışdan 2 ay əvvəl atası ölür. Anası Səlimə xanım bu ölümdən sonra cəmaatın ev eşiyini təmizləyib qabını yuyub pul qazanır. Eynən qaytarana borcunu əsərində də var ki, atanın ölümü səbəbilə ana evladını tək başına böyüdür. Səlimənin Azaddan başqa anası deməli Səlimədir. Heç kimi yoxdur. Onu həm oğlu, həm atası, həm qardaşı, həm də qohumu kimi sevir. Fərda 5-6 yaşlarında olanda Səlimə xanım yatarkən onlara nağıl danışdığını xatırlayır. Məktəbə 2 il bərabər gedirlər. Azad məktəbdə də utancaq şagird olub. 9 yaşı olanda anası artıq onu oxuda bilməyib və məktəbdən çıxardır. Azad qonşularının köməyi və yalvar-yaxarla Təbrizin Liləvan məhəlləsində dərzi yanında şagirdliyə başlayır. Bu ayrılıq Fərda və Azadın ünsiyyətini kəsmir. Əksinə onlar böyüdükcə daha da yaxınlaşırlar. Böyüsələr də yenə də heç bir hadisə Azadın adi halını pozmur. Fərda çətinliyə düşdüyü, ev pulunu verməyə imkanı çatmadığı, iş tapa bilmədiyi dönəmi xatırlayır. O Azadın yanına gedib dərdini danışdığını bildirir. Hətta o qədər sıxıntıdadır ki, az qala oğurluq eləsin. Lakin Azad onun bu qədər coşqulu danışığına çox sakit reaksiya verir. Paltarını tikməyə davam edir. Fərda zənn edir ki, Azad heç vaxt bu məsələlər haqqında düşünməyib. O fikirləşir. Bəlkə Azadın məndən acığı gəlir. Məni naxoş və xudbin hesab edir. Fərda zənn edir. Azad heç vaxt məsələləri düşünməyib. O fikirləşir. Bəlkə Azadın məndən acığı gəlir. O məni naxoş və xudbin hesab edir. Papağını götürüb çıxanda Fərda deyir, min yazıq bizə övladlarım deyən vətənə, yazıq gül kimi Azərbaycan torpağına ki, üstündə biz gəzirik. Kim deyir bunu? Fərda. Nitqin davamında həyatlarının qara quşa dəymədiyini, ölmək üçün yaşadıqlarını, cənazələrin qəbrə çatmamış unudacağını söyləyir. Deyir, Azad, bəlkə səni xatırlayarlar deyə yaxşı yamaq vururdu. Belə bir sözlə deyir, yəni səni xatırlayarlar. Fərda deyir, amma deyir, məni xatırlamazlar. Nəyimə görə xatırlasın ki? Fərda əvvəl öz şəxsi girəgüzarından, sonra isə ümumi Azərbaycan haqqında düşüncəsini bildirir. Deməli, əvvəl öz şəxsi girəgüzarıdır, sonra ümumi Azərbaycan. Azad arxadan Fərdanı çağırsa da, Fərda geri baxmayıb gedir. Lakin sonradan bunun peşmanlığını, yəni evlərini çatmamış çəkir. Fərda evə qayıdanda anasından Azadın pul gətirib Fərda verdi dediyini eşidir. Ana o pulla ərbabı yola salıb. Növbəti görüşdə Fərda Azaddan bərəkətinə görə deməli, üzr istəyir. Bir ay sonra Fərda anasını kəndə getməyə razı salır. Azad və Səlimə xala ilə halallaşaraq Təbrizdən uzaqlaşır. 5 il ərzində Azadla Fərda görüşmürlər. Ancaq Təbrizə gedib gələnlərlə xəbərləşirlər. Ümumiyyətlə bir-birinə xəbər almırlar desə də səhvdir. Çünki Təbrizə gedib gələnlərlə xəbər alırlar. İkinci Dünya müharibəsi başlayır. Eynən Ananın Öyüdü əsərində də biz İkinci Dünya müharibəsinə rast gəlirik. Kəndlərdə də, evlərdə də hərəkətə gəlmə var. Azadlıqdan, yaxşı yaşayışdan, elmdən, ana dilindən danışılır. Bir neçə ay sonra kənddə miting keçirilir. Azərbaycan Xalq Konqresinə nümayəndələr seçilir. Fərda da orada nədir? Nümayəndədədir. Fərda anası ilə Təbrizə qayıdır. Hər şey dəyişib. Azadı görmək istəyir. Eləcə də birinci gün köhnə həyətə gedib Səlimə xalanı görüşür. Azadı xəbər alır. Ananın nitqindən məlum olur ki, Azad Təbrizdə yoxdur. Demokrat olduğu üçün Zəncana demokrat düzəltməyə gedib. Səlimə xala deyir, deyirlər Azərbaycana azadlıq alacaq. Hamının işi olsun, hamının çörəyi olsun, uşaqlar öz dilimizdə oxusun. Dil məsələsinə biz Xurşud Banu Natəvan, anamın kitabı Xurşud Banu Natəvan əsərində, Gələcək gün və Türkün dili məsələlərində və Azad əsərində deməli biz dil məsələlərinə əsasən 5 əsərdə Azad, anamın kitabı Xurşud Banu Natəvan, Gələcək gün və Türkün dili əsərlərində rast gələ bilərik. Təbrizdə konqres bitən kimi Fərda kəndə qayıdır. Bir müddət sonra təşkilatın işlərini təhvil verib yenidən anası ilə Təbrizə qayıdır. Onlar Səlimə xalanın yanına gəlirlər. Səlimə xala Azadın iyini sizdən alıram deyir. Fərda gecələri də mərkəzi komitədə işləyir. Onlar məclis və dövlət işlərini nizama salmalı,
kəndlərdə demokrat təşkilatları möhkəm qayda və nizam üstündə qurmalı idilər. Zəncandan pis xəbər alırlar. Tehran mürtəceyləri və rəsmi dövlət idarələri orada cürbəcür fəsadlar törədir. Demokratları öldürür, ayaqlarını nallayır, alınlarını odlu dəmir basırlar. Cənubi Azərbaycandakı bu tip işgəncələr biz İlyas Əfəndiyevin Xoşudbanın Natavan əsərində də görə bilərik. Mərkəzi komitə bir neçə yoldaşı Zəncana göndərmək qərarına gəlir. Onlar arasında kim var idi? Fərda da var idi. Əsərdə Fərda haqqında 2 qərar verilir. 1. Mərkəzi komitəyə seçilir Fərda, 2-dən qərar var. Mərkəzi komitə biri Zəncana göndərilir. Zəncan demokratların əlində idi ki, cənubdakı terrorçular Zəncana hücuma hazırlaşır. Demokratlardan bir dəstə onları bu fikirdən yayındırmaq üçün cənuba göndərilib. Azad da o dəstələrdən birinə başçılıq edir. Həmin gecə Azadın dəstəsinə çatırlar. Azad fədailəri açıqlıqda, soyuqda saxlamağın çətinliyini görərək hücuma keçmişdi. Bir neçə saat sonra Azad şərq tərəfdən, şərq tərəfdən fədailərlə kəndə doluşur. Kəndə ilk girən Azad olmur. Bax, kəndə ilk girən Azad olmur. Digər fədailər olur. Onu yadda saxlayın. Həmin vuruşda Azad yaralanır. Fərda özünü tez ona kənd evlərinin birinə çatdırır. Bu son 5 ildə onların, son 5 ildə bax, bu əsas fikrin ilk və son görüşü olur. Əsərin bu hissəsində Azadın necə uzadıldığı təsvir olunub. Fərda Azadın əlini öpür. Sənə nə olub, soruşur. Fərdanın səsini eşidən Azad gözünü açır. Başını onun dizinə qoyur. Azad əgər Fərdanı görməsəydi nisgillik edəcəyini söyləyir. Azad nə deyir? Fərdanı görmə nisgillik edəcəkdi. Fərda onu təsəlli etməyə çalışır. Lakin güllə Azadın sağ çiynindən alıb dəlib kürəyindən çıxaraq ciyərlərini zədələyib. Bax, bu hissəyə mütləq şəkildə fikir verin. Azad Fərdadan təsəllini saxlayıb onun dinləməsini xahiş edir. Bu nitqdə Azadın əsl xarakteri açılır. O 5 il bundan qabaqki hadisəni xatırlayır. O zaman danışmamağının səbəbini açıqlayır. Danışmağın heç bir mənası yoxdur. Hansı hadisəni? 5 il bundan əvvəlki olan hadisəni. İndi sözünü bütün qardaşlarına, fədalara ünvanlayır. Bizim hamımızın səadəti doğma yurdumun azadlığındadır. Tüfəngi yerə qoymayın. Azərbaycanı ana yurdum adlandırır. Azərbaycandan ona az fayda verdiyi üçün, az yaşayıb, tez öldüyü üçün bağışlanma istəyir. Fərçinin ucunu qaldıraraq öpür. Digərlərinin də səcdəyə qapılaraq torpağı öpməyi məsləhət görür. Çünki bu bizim əzəli və əbədi beşiyimizdir. Fərda ağlayır, göz yaşı Azadın alnına dökülür. Azad bütün fədailərə, qardaşlarına vəsiyyət edir. Mənim qəbrimi elə ucu yerdə qazın ki, oradan Azərbaycanın geniş çölləri, çəmənləri, bağları görünsün. O yeri yol kənarından seçin ki, azad nəsillərin ayaq səslərini qəbirdə də olsa duyun. Bəlkə onlar da bizi rəhmətlə yad etdilər. Yine Məhəmməd Hüseyn Şəhriyarın Heydər Babaya Salam poemasında da yad etmə məsələsinə rast gələ bilərik bax bu hissədə. Gələcək nəslin yaşaması üçün ölənlər əbədi həyat qazanır. Fikri Fərdaya aid. Nə deyir? Gələcək nəslin yaşaması üçün ölənlər əbədi həyat qazanır. Azad Fərdaya anamı öp, öldüyümü ona söyləmə, yazıqdır sözlərini söyləyib gözlərini əmədi yumur. Fərda fədailərə and içməyi təklif edir. And içsinlər ki, vətənin müstəqilliyi yolunda ölüm belə olsa onları döndürə bilməsin. Və həmçinin Müsbət Fəxrəddində ölü qarşısında and içmə məsələsi də var. Yaşasın azadlıq şüarı səslənir. Azad vəsiyyətə uyğun dəfn olunur. Deməli, vəsiyyətə uyğun dəfn olunur İskəndərnamədə, Müsbət Fəxrəddində, Anamın kitabında, Anada, Gün var əsrə bərabərdə və bir də Azad əsərində rast gəlirik. Deməli, vəsiyyətə görə biz Azad, İskəndərnamə, Müsbət Fəxrəddin, Anamın kitabı, Ana, Gün var əsrə bərabər əsərlərində rast gələ bilərik. Epik növdə oldu, hekayədir, təkkiyədir, Fərdanın dilindən verilib. Mövzusu 20-ci əsrin 40-cı illərində bayaqda saxlayın. 20-ci 40-cı illər Pişəvərin başçılığı ilə aparılan azadlıq mübarizəsindən götürülüb. Müəllifin hekayə yaradıcı ən uca zirvəsini təşkil edən Cənub hekayələri silsiləsindən daxildir. Əsərin iki baş qəhrəmanı xaraktercə təzad təşkil, azad, sakit təbiətli, susqun, Fərda isə üsyankardır. Buna baxmayaraq, onların xarakteri üçün ortaq cəhət də mövcuddur. Hər ikisi vətənpərvərdir. Həyatın mənasını doğma vətənin səadəti üçün çalışmaqda görürlər. Və bu da oldu Azad əsəri. Ümid edirəm ki, bu sizə rahat aydın olacaq. İndi isə gələcək gün əsəri haqqında danışacağım. Gələcək gündən sonra isə bəzi şeirlərin elə bilin ki, təhlili gəlir. Qaranquş şeiri olacaq və bir də vətən şeiri. Bunlar təhlil edici. Bu ilə da
bu hissəni yekunlaşdırmış olacağıq. Deməli, gələcək gün əsəri. Diqqətlə ona da baxaq. Bu da Cənubi Azərbaycanla bağlı olan əsərlərdən biridir. Deyir ki, ilk cümlədən yay fəslinin olduğu məlum olur. Hansı fəsil? Yay fəsil. Və evdə siz fəsillər söhbətinə bir dənə baxın hansı əsərlərdə. Xatirələr içində həyatın əzablı səhnəsi. Firudin Tayanın yanında uzanıb həyatın əzablı səhnələrini xatırlayır. Xatirələr içində ən acısı haradır? Tehrandır. O özünü Tehranda qəfəsdəki quş kimi hesab edir. Necə? Qəfəsdəki quş kimi. Tehranla Təbriz müqayisə olunur. Təbrizin təsviri gözəl verilir. Firudin torpağını qucaqlayıb üzünü ona sürtür. Gözündən 2 damla yaş axır. Vətənpərvər obrazlı Firudin. Firudin Azərşəhərdə anadan olub. Harda? Azərşəhərdə. Əsərdə Urmi gölünün və Səhənd dağının adı çəkilir. Firudin atası bağban olub. Firudinin doğulduğu daxmanı təsvir verib. Əsərdə Novruzda aid adət-ənənəyə yer ayrılıb. Novruz Məhəmməd Hüseyn Şərif Heydər Babayadı da var orada. Nəsilləri mərd və xoşbəxt idi. Firudin kiçik yaşlarından atasının əlinin altında işləyir. Əlifbanı yayda gələn ərbab uşaqlarından öyrənir. Kimdən öyrənir? Ərbab uşaqlarından. Atası oğlu ilə fəxr edir. Oxutmaq niyyətində olur. Ancaq onun ümidləri puç olur. Çünki Tehrana köçən tacir Azərşəhirdəki malikasını satıb gedir. Yeni ərbab isə sabit xarakterli deyildi. Dəyişkən adam olur. Gah belə olurdu, gah elə olurdu. Onun deməli 12 yaşlı oğlu atasının əksinə çox aydın xasiyyətə malik idi. Dalaşan, vurub yıxan, ağlayan, qəhvəcən, zırrama bir dəli idi. Çox ərköyün olan bu uşaq 4 ildir məktəbə getsə də hərf tanımırdı. Yəni təsəvvür edin, Firudin necə bir obrazdır. O uşaqlardan, ərbabın uşaqlarını öyrənməyə can atır. Amma bu isə 4 ildir məktəbə gedir, heç bir şey də bilmirdi. Bağa köçdükdən 3-cü günü, Firudinlə gizlənqaç oynamaq istəmişdi. Nəhayətində kötüyü Firudinin başına endirməyə cəhd elədi. Lakin Firudin onun yerə sərdi. Yəni Firudin özü müdafiə edirdi. Bunu görən ərbab Firudinə hücum çəkmək istəmiş. Lakin Firudin ondan da yaxa qurtarmağı bacarmışdı. Ərbab Firudin atasına gözündən xəyanət yağır deyir. Firudin atası özünü və ailəsini müdafiə edir. Ərbab onları qovur. Firudin atası başqa yerə işləməsi lakin alınmır. Çünki bir ərbabın qovduğuna digər ərbablar iş vermirdi. Bir bu idi. Bir də isə onu təhdid etmişdi ki, Azərşəhərdən çıxsın. Yəni 2 məqam var. Bir ərbabın qovduğunu digər ərbab götürməz. İkincisi təhdid edir ki, Azərşəhərdən çıx get. Elə mümkün onlar doğma torpağı tərk edib hara köçürlər? Tehrana köçürlər. Firudin ata-anası bu ayrılıqdan çox sıxıntı çəkir. Xüsusən də anası. Ayrılıqdan 3 ay sonra ana qubarı dözməyib dünyasını dəyişir. Yəni Azərşəhərdən 3 ay ayrıldıqlarına görə ana dünyasını dəyişir. Tehranda əvvəllər çox əziyyət çəkirlər. Qalmağa yer, işləməyə, iş tapa bilmirlər. Xoşbəxtlikdə 65-70 yaşlı bir qoca kişiyə rast gəldilər. Onun xudmanı bağı var idi, övladı yox idi. Ögey qardaşlı uşaqları var idi, ögey qardaş. Özü isə müəllim idi. Firudin atası kişinin bağını dirçəldi. Bu xoşbəxt uzun çəkmir. 3 il sonra Firudinin atası qarın yatalağından ölür. Xəstəliyin 7-ci günü. Deməli, Azərşəhərdən köçməyinin 3 ay sonra anası ölür. Və ondan sonra bir bağ tapılır, orada müəllim yanında olur. Və 3 il sonra atası, 3 ay sonra Azərşəhərdən köçməsi anadır, 3 il sonra atasıdır Firudinin. Və bu da xəstəliyinin neçənci günüdür? 7-ci günüdür. Yəni, deməli, xəstə yatıbdır atası qarın yatalağından. Qoca kişi onu atmır, oxudur. Firudin ona minnətdar olur. Bu müəllim xəyalpərvər biri idi. Məsələn, Hüseyn Cavidin İblis faciəsində də Arif var da. O dünyadakı bütün fəlakətlərin səbəbini cəhalətlə görürdü. Müsibət Fəxrəddində də eynən biz cəhalətlə görürük. Qafqaz müsəlmanları xitabında da biz cəhalət məsələsinə rast gəlirik. Firudin bir il Təbrizdə işləyir. 2-ci il qərara gəlir ki, insanların gözünü açmaq üçün artıq biliyə möhtacdır. Darülfünə daxil olmaq üçün Tehrana qayıdır. Tehrana qaydanda ilk işi qocanı görmək arzusunu yerinə yetirmək olur. Qapını nökər açır. O laqeyd səslə qocanın 6 ay bundan qabaq öldüyünü deyir. Mülk kişinin ögey qardaş uşaqlarına çatıb. Firudin qoca müəllimin ata-anası qəbrini ziyarət edir. Onun ata-anası öz doğma torpaqlarına bastırılmayıb. Bunu yadda saxlayın. Öz doğma torpaqlarına bastırılmayıb. Kənddə dayısı Musa kişinin yanına gedir ki, pul toplayıb Tehrana oxumağa getsin. Musa kişinin qızı Gülnaz
Firiduni istəyirdi. Bir dəfə Həsənalının ayağının altından gürzə çalır. Yaraya vurmağa qatıq lazımdır. Lakin qatıq tapılmır. Gülnaz olan qatığı artıq istifadə edib. Bu məqam zəhər hekayəsini eynəşdirmə olar ki, həmin əsərdə zəhərlənmə qarşısını almaq üçün süd lazım idi. Musa kişi qatığı tapmağa yollanır. O, Mübaşir Məhəmmədi haraylayır. Lakin ona bir imdad çıxmaz. Həsənalını atın belinə atıb kəndə aparmaq istəyir. Yara üçün gec olmur. Ancaq o buna razı olmur. Firidun həkim axtarılmasını təklif edir. Ancaq burada həkim yoxdur. Eynən biz Heydər Babaya salamda da həkim məsələsini görəcəyik ki, tapılmır. Həsənalının ayağını kəsin deyir. Heç kimin əli gəlmir. Nəhayət qəssab alıb onun ayağını balta ilə kəsir. Hadisə çox ki, Firidun millətini bədbəxt adlandırır. Tez bir zamanda kənddən qaçmaq lazım olduğunu deyir öz-özünə. Burada qəmdən, qüssədən başqa bir şey yoxdur. Biz Müsibəti Fəxrəddin əsərində də Fəxrəddinin fikri eynəşdirmək olar. O Almaniyadan gəldiyinə peşmandır. Ondan sonra kənddə hamını düşündürən sual var idi. Nə etməli sual? Hansı sual? Nə etməli? Bu sual Firiduni də düşündürürdü. O, Musa kişilərin, Həsənalının övladlarının halına yanırdı. Mübaşir Məmməd ərbabın məhsul bölməsi haqqında şərtini gətirmiş. Kim? Mübaşir Məmməd ərbabın. Bu da bütün ümidləri söndürmüşdü. Bu ağır sual o vaxt meydana çıxmışdı. Xırmanın yanında çadır qurulmuş, içərisində kürsü qoyulmuşdu. Orada 4 ağa oturmuşdu. 4 ağa Mübaşir Məmmədlə Əli Əmniyyəbaşı əmrə müntəzir dayanıblar. Yanlarında 2 başqa əmniyyə də var idi. Obrazları yenə deyirəm, bax diqqətlə yadda saxlayın. Kəndlər biraz aralıda onları əhatə etmişdi. Musa Firidunun qulağına pıçıldayır ki, gələn ərbabın özü Ağay Hikmət İsfahanidir. Yaylağa çıxmış qonaqlar səyahətə gəlib. Onu buraya gətirən Mübaşir Məmməddir. Kimdir Mübaşir Məmməd? Kimi Ağa İsfahani gəlib. Ərbab qaşqabaqlı şəkildə kəndliləri süzür. Firidun düşünür ki, o qəlbində bu kəndlilərdən qorxur. Çünki bu lal kütlə hərəkətə gəlsə, hər şey yuyub aparar. İsfahani farsça danışır. Kimsə ağanın nə danışdığını anlamadığını söyləyir. Mübaşir Məmməd onun dediklərini izah etmək üçün ağanın razılığını alır. O izah edir ki, ağa məhsul bölgüsünü 5də 1 və 5də 4 ilə bölünəcəyini söyləyir. Əvvəlki bölgü 5də 2 idi. Amma burada isə 5də 4 və 5də 1. Çünki dövlətin vergisi, məmuru, nökəri var, xərc çoxdur. Narazılıq səsləri qalxır. Mübaşir Məhəmməd xalqa qoyun sürüsü deyə xitab edir. Düşünün, başqa hansı əsərdə insanları heyvana bənzədirlər? Məluməsi bəlkə ikincisi də ola bilər. Musa öz uşaqlarını və Həsənalının yetimlərinin yanına yığaraq ərbaba bildirir ki, uşaqların boğazını belə arı, qarnını belə tuluq kimi şiş olma səbəbi ac qalmaq, çirkli su içməkdir. Uşaqların acınacaqlı vəziyyəti Heydər Babaya salam, Türkün dili əsərində də var. O bizə yazığın gəlsin deyir. Mübaşir onun qulağına pıçıldadan sonra İsfahani Musaya qışqırır. Utanmırsan, 3 ildir su pulunu vermirsən, hələ bir şikayətlənirsən, bu da sağolundur. Musa kişi cavabında hər il verirəm, mən verdikcə isə o nə olur? Artır. Bir dəfəlik ver faiz gəlməsin cavabını alır. Musa deyir, verərəm, sən bu ilik rəhm elə, bu tifilən boğazından kəsmə. Ağa uşaqların sayını, kimin uşağı olduğunu sorğu-sual edir. Sonra deyir, İmam Rıza yolcusu kimi yolunu kəsmə, itil. Əkinçi şeirində də var bu eynən belə bir formada, yəni eynləşdirmək olar. Musa kişi Allahdan qorxdu. Bu cümlə Nizaminin Sultan Səncər və Qara əsərində qarı ilə Musa kişinin, yəni ki, versə ki, Sultan Səncər və Qara əsərində qarı obrazı, ondan sonra Gələcək Gün əsərindəki Musa kişi obrazı nə ola bilər? Allahdan qorxu, özlərindən böyük hakimiyyət mənsəblərindən. Yenə Mübaşir Məhəmməd Hikmət İsfahanın qulağına nəsə pıçıldayır. Bundan sonra o, Musa kişinin yaxasına yapışaraq, Allahdan qorxmursan, buğdanı xırmandan daşıyırsan deyir. Musa kişi özündən əmindir. Gedib xırmana baxmağı təklif edir. Baxmağa gedir, doğrudan da buğdanın dəci, yəni piramida şəkli pozulub. Musa qışqırır ki, cəmaət inanmayın, bu buğdanı bizdən almağa bir bəhanədir, özünü müdafiə etməyi bacaran obrazdır. Belə bir söz işlədir orada. Amma görək, axıracan gedə bilirmi? İsfahani Musaya əlini Qurana basar, and içməyi təklif edir. Musa kişi and içə bilmir, o Allah qorxusundan and içmir. Allah and içməmək də Hüseyin Cavadi ana piyesində toxunulmuş məsələdir. Allah qorxusundan and içməmək. Buğdanı hamısını götür, get deyir. Firidun məhtəl qalmışdı. Musa kişinin bunu edəcəyini inanmırdı. Musa kişini ağaca bağlayıb, yaş söyüd çubuqları döyməyə başlayırlar. Musa ağrılara dözməyə, ağlamamağa çalışırdı. Bu vəziyyəti görən Firidun Musanı müdafiə etmək üçün
Deyir ki, güya ayağı xəlbirə dəyib yıxılıb, buğdanın dəcini Firidun dağıdır. Yəni öz üzərindən götürür. İsfahani Sofi İranpərəstə deyir, 7 addım say, bu dəfə andı Firidun içəcək. Firidun qətiyyətlə and içir ki, İsfahaniyə deyir ki, onun əvvəlki sözünü pozmağa haqqı yoxdur. Firidun deyir, torpaq sizindir, 1 pay, su 2 pay, mal 3 pay, toxum bizimdir, 1 pay, əl zəhməti bizimdir, 2 pay. Deməli, 5-də 2 kəndinin olmalıdır. Bu məqam Sabirin Neylərdin ilahisində də var. Aralarında o bölgü məsələsi. İsfahani deyir, Xışı, Vəli, Şənanını saysam, gərək sizə 6-da 1 verəm. İsfahani Firidun ağaca bağlayıb 100 çubuq vurma əmri verir. Firidun müqavimət göstərir. Lakin onun qollarını qatlayıb ağaca tərəf sürüyürlər. İsfahani dəstəsinə Kürd Əhməd deyir, bu adamın danışığından siyasət qoxusu gəlir. Bu kiçik cəza ona ağır cəzadan qurtuluş olar. Bununla da o Firidunu xilas edir, onu götürüb gedirlər. Hikmət İsfahani 5-də 1 sizindir, 4 mənim. Kürd Əhməd də buraya vəkil təyin edirəm. Kimi? Kürd Əhmədi. Kürd Əhməd Firidunə pul verib qaçmağa kömək edir. Neynir? Kürd Əhməd Firidunə pul verir. Musa kişi də Firidunun qaçması üçün arvadı Səriyənin qızıllarını verir. Deməli, epik növdədir, roman janrındadır, təhkiyədir. Zülmdən qurtuluşun yeganə yolu mübarizədir, bu ideyasıdır. Və biz burada görürük ki, əsərin mövzusu soydaşlarımıza qarşı aldadıcı münasibət, ana dilinin, milli mədəniyyətin qadağası, yurdun talan olunmasına qarşı xalqın mübarizəsi təşkil edir. Gələcək gün romanı Məhəmməd Səid Ordubadinin Dumanlı Təbriz romanından sonra Cənubi Azərbaycan mövzusuna yazılmış ən qiymətli əsərdir. Biz burada 2-ci Dünya müharibəsi İranda olduğundan baş verən hadisə yaxına iştirak etmiş obrazla, prototiplə şəxsən tanıyırıq. Biz burada Firidun İbrahimi Səttarxan Xiyabani epoxasının layiqli davamçısı kimi olduğunu görürük. Gələcək gün romanının simvolik baş qəhrəmanlığı elə xalqın özüdür. Və burada qalıb bizim üçün kiçik şeirlərimiz. Məncə bu iki əsər sizə aydındır. Əlağa Kürçaylı. Görürəm yaz yağışı. Yağır hiddətlə yenə, ildırımlar şaxir göydə dəhşətlə yenə, söykənib pəncərəyə baxıram hər yana mən, yenə yollar kəsilib, nə gələn var, nə gedən. Göydə karvan çəkərək sıx buludlar dolanır, hərə bir yer taparaq sığınıb daldalanır. Belə Neysanda fəqət bir qaranquş görürəm, yağış altında onu qanad açmış görürəm. Bədənindən su damır islanıbdır o, tamam. Düzü heyran kəsilir ona baxdıqca adam. Nə əsən güclü külək, nə yağan güclü yağış, o zərif quşcuğazı bircə an saxlamamış. Elə bil, lap bu saat gəlsə qış, yaxsa da qar, o dayanmaz, yenə də daha sürətlə uçar, alaraq dimdiyinə quşcuğaz yem aparır. Bax bunun üçün havanı ildırım tək oyarır. İndi yəqin yolunu gözləyir ağ balalar, dözməyir qəlbi onun körpələr ac qalalar. Baxıram yaz yağışı, yağır hiddətlə yenə, o qaranquşsa uçur göydə sürətlə yenə. Heç bunu belə təhlil eləməyə ehtiyac yoxdur. Çünki artıq bunu oxuyanda dili o qədər anlaşıqlı və sadədir ki, insanda bu nə demək istəyir Əlağa Kürçaylı insan zehnində, beynində o təzahür edir. Nəzmləndə lirik növdədir, bənddir, dörtlükdür, hecadır, hecaların sayı 7-dir, qafiyəsi ABCB-dir, mövzusu təbiət, ana məhəbbətidir, ana məhəbbət digər canlılarda xasdır. Şeirdə qaranquş güclü leysan olmasına baxmayaraq, dimdiyində balalar üçün yem aparır. Necədir? Fədakardır. Bu fədakarlıq insanı heyrətləndirir. Onların təbiətə, quşlara, heyvanlara rəğbətini artırır. Əsərdə təsvir hansı yaddan çıxmır. Müəllif əmindir, qaranquş uçmağa davam eləyəcək. Heç bir güclü külək, yağış onu saxlaya bilməz. Qış da gəlsə, qar da yağsa, qaranquş dayanmaz. Çünki o anadır, balalara ac qala bilməz. Əsərin ideyası nədir? Ana balasına görə canını o da yaxar. Ananın canı övladdadır. Və gəlirik vətən şeirinə Əlağa Kürçaylı'nın. Mən səndən bir yaşıl budaq istədim. Sən mənə bəxş etdin zümrüd meşələr. Deməli, budaq istəyir, zümrüd meşələr bəxş edir. Az şey istəyir, daha çoxunu verir. Mən səndən kiçik bir otaq istədim. Sən mənə bəxş etdin dilbər güşə. Məsələn, bir dənə otaq istəmirsən, mən böyük bir güşələr, dilbər, gözəl ərazilər bəxş elədim. Mən səndən adicə həyat istədim. Sən məni çıxartdın min səhərə. Mən sənə sadəcə adi bir həyat istəmişəm. Sən də məni isə amma min səhərlərə çıxartdın. Mən səndən kiçik bir qanad istədim. Sən məni uçurdun ənginliklərə.
Mən sənin kiçik bir qanat istəyirəm, amma sən məni uçurursan ənginliklərə. Mən səndən bir dəstə çiçək istədim, mənim üçün 4 fəsil yaz elədin sən. Fəsildən söhbət açılır. Yəni məsələn çiçək, amma sən 4 fəsil yaz elədin mənim üçün. Mən səndən ilhamlı ürək istədim. Mən sənə ilhamlı ürək, amma sən mənə təb verdin milyon ürəkdən. Mən səndən kiçik bir sevinc istədim, amma sən mənə bəxş elədin böyük səadət. Mən səndən bir parça bürünc istədim, acı bürünc, amma sən mənə bəxş etdin xəzinə, dövlət. Mən səndən istədim açıq bir alın, sən mənə bəxş etdin əzəmət, vüqar. Yəni mən səndən alnın bir açıq istədim, amma sən mənə, at mənası var da bunun, əzəmətli olmağı, vüqarlı olmağı bəxş elədin. Mən də başı açıq, ayağı yalın, yolunda can qoysam yenə az olar. Bəlkə buna görə əzəmətlisən, nəyin var verimsən əsirgəmədən. Yəni vaxta qədər mən nələr istəyirəm, amma sən mənə az istəyirəm, çoxunu verirsən. Sən bir ana kimi səxavətlisən. Anam Azərbaycan, vətən, can vətən. Və bu da bilirik ki, nəzmdəndir, lirikdir, bənddir, dördlükdür, hecadır, vətəndir mövzu. Çarpaz qafiyə A, B, A, B, C, C, B. Bütün bəndləri ikinci, dördüncü misralarda istədiyim sözü təkrar olsa da rədif deyil. Lirik qəhrəman vətənin səxavətini tərənnüm etməkdən yorulmur. O vətəndən istədikləri, vətənin verdiklərini qarşılaşdırır. Səxavətli olduğu üçün vətəni həm də əzamətli hesab edir. Və bir də nəyi görürük? O vətəndən istəyir yaşıl budaq, kiçik oya otaq, həyat, qanad, çiçək, ilhamlı ürək, sevinç, bürünc, açıq alın. O nə bəxş edib? Meşə, dilbər güşə, min-min səhər, ənginlik, 4 fəsil, təb, səadət, xəzinə, dövlət, əzəmət, vüqar. Məqaləmi oxuduqca ona görə onu ilə sadalayırdım. Bütün bəndlərdə vətən səxavətlidir aşılanır. Çünki səxavətli insan nədir? Az bir şey istəyirsən, daha çoxunu sənə verməyə cəhd edər. Vətən anaya bərabər tutulur, əzəmətli olduğu qeyd olunur və son bənddə vətənə müraciət var. Anafora mən və sən sözlərin təkrarı var. Eptet, inversiya, mübaliğə, təzad, təşbih, təkrir, bədii xitab və s. bu şeylərə də orada rast gələ bilərik. Bununla da bizim bu ikinci hissə başa çatdı. Sağ olun, salamat qalın.